burada deyir, hacı. Elda qardaş, zəhmət olmasa siz də bura gələr, hacının yanına. Allah qəbul etsin, biz burada boşuna deyilik əslində, bu duanı verməkdə də bir müqəddimə olsun deyirik. İlk səfəri olaraq Hacı Mürşidi və Elda qardaşımızı, Kərbəlayı Elda qardaşımızı inşallah yaxşı xidmətinə görə və gözəl biz fərdi-fərdi zəvvarlardan soruşmuşuq. Xidmətlərinə görə ilk səfəri bu ziyarətdə olduğumuz zaman belə bir sertifikat hazırlayıb və onları inşallah istəyirəm qardaşlara təqdim edəyəm. İnşallah birinci Orcəliyev Mürşid Əlibala oğluna inşallah ilk səfəri adından təqdim olun. Peyğəmbər və ağlı Peyğəmbərə səlavat. İkinci qrup rəhbəri Caniyev Eldar Nadul oğlu yaxşı xidmətinə görə inşallah Allah dərgahında Allah ali qəbul etsin. Salavat zikirləyin. Allah, mən şəxsən özüm danışmışam. Dedi ki, mənim adımdan din Seyiddir. Dedi ki, din mənim boynumda haqq qalmasın. Ziyarətsiz Allah qəbul eləsin. Təbrik edirik sizi. O gün olsun. Bizləri qiyamət günü bir cərgədə cənnətə gedənlərdən Allah qərar versin inşallah. Allah sizlərdən razı olsun. Sağ olun.